Salam, dəyərli izləyicilər, dəyərli kimya sevənlər. Belə bir sual qeyd almışam, gəlin baxaq. Deyir ki, elektron formulu xlordan söbət gedir. 3s2, 3p3 və 3d2, eee, malikdir bu elektron formuluna xlor. Niyə bu xlor H xlor oksid turşusuna gətirir? Çox mənalı sualdır əslində. Gəlin baxaq. Uşaqlar, 3s2, 3p3, 3d2, düzdür? Element bu formatda verilib. Neçə tək elektronu var uşaqlar? yəni açıq. SM-in 2 elektron var, tək elektron yoxdur. Çünki 3s2 düzü doldu. P-də neçə elektron? Deməli 3 xana olur və 3 dənə verib. Düzdür? Üçünü doldurdum. Neçə tək elektron oldu? 3 tək elektron oldu. Çünki yəni boşdur, buralıq dolmalı idi. Düzdürmü uşaqlar? Yəni yoxdur. Yəni belə deyim də, rəngin baxın uşaqlar göstərəcəyəm sizə. Yəni Bunun yanları da təbii ki nə olmalı idi? Olmalı, olmadanmı? Deməli üç tək elektron oldu. Sonra D-yə baxaq. D-də neçə xana olur? 5 xana olur. Bəli, 5 xana. 1 2 3 4 5 xana. Neçə tək elektronu var? 2 e, orbitada var, 4 orbitada var. Deməli, neçə tək elektronu var? 2 tək elektronu da burada oldu. Yəni 2 dənə tək elektronu da gördüz uşaqlar. Boş orbital demirəm mən, 2 tək tək deyirəmsə budur, budur. Normal halı olduğuna görə ki ristəg elektron olduğu ümumi 5 tək elektronudur. İndi 5 tək elektronu olduğuna görə, yəni uşaqla belə tip birləşmədə yaddan çıxarmayın. Nəcis tək elektron varsa, turşu həmin oksidləşmə dərəcəsini göstərməlidir. Deməli, necə oksidləşmə dərəcəsi göstərir? 5 tək elektron uyğun müsbət 5. İndi baxın, HClO oksigen -2, hidrogen müsbət 1-dir. Xlor nə qədərdir? X-dir. HClO3-də ümmi tapa bilərikmi? E, biz e, xlorun oksidləşmə dərəcəsini HClO3 xlor oksigen mənfi hidrojen müsbət bir xlor x indeks dəyəri oksidsiymə dərəcəsinə 1 dəyidir müsbət 1 oldu 1 x bilmirəm üzənə gəldi 3 dəyidir mənfi 2 y oldu mənfi 6 və mürəkkəb maddədə oksidsiymə dərəcəsinə cəm nəticə bərabərdir 0-a buradan da tapdınız müsbət 5. Dördüz? Həqiqətən də xlor burada nisbət 5 oksidsiymə dərəcəsi göstərirdi. Tək elektrona uyğun. Ona görə belə tiplərə tək elektrona uyğun oksidsiymə dərəcəsi götürülür. Əgər bəyəndiniz, kanala abunə olmağı unutmayın.